Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xankəndidəki terrorçu rejimin rəhbəri Samvel Şahramanyan Azərbaycanın şərtlərini qismən qəbul etməyə hazır olduğunu bildirib. CP.info-nun məlumatına görə bu barədə cinayətkar rejimə yaxın Telegram kanalları xəbər yayıb. Samvel Şahramanyan bu barədə Təhlükəsizlik Şurası ənin iclasında açıqlama verib. Şahramanyan beynəlxalq ictimaiyyəti passivlikdə qınayaraq bəyan edib ki, əhalinin fiziki təhlükəsizliyinin təmin etmək məqsədilə Azərbaycanın irəli sürdüyü şərtlər əsasında danışıqlar masası ən oturmağa hazırdır. Qeyd edək ki, rəsmi Bakı erməni icmasının nümayəndələri ilə Yevlax şəhərində dialoq keçirməyə hazır olduğunu bildirib. Lakin bu təmasın baş tutması üçün qondarma rejim özünü buraxaraq təslim olmalı və qanunsuz erməni silahlı birləşmələri Azərbaycan ərazisindən çıxarılmalıdır.